Gecə saat 3-dür. Yuxudan oyanıram, amma tərpənə bilmirəm. Bütün bədənim iflic olub. Orada kimsə var, ya da nəsə mənə yaxınlaşır. Sinəmdə oturur və məni boğmağa başlayır. Bilirəm, səninlə də baş verir bu. Amma niyə? Biz yatarkən beynimiz işləməyə davam edir, amma bir tərəfdən də bədənimizi sakitləşdirir. Beyin sapı vasitəsilə onurğa beynimizə məlumat göndərir və motor neyronları bloklayır. Bir növ bədənimizə işləmə əmri verir. Beyin GABA və glisin adlı iki neyrotransmitteri aktivləşdirərək bədənimizi bloklayır və bədən əzələlərimiz bir növ iflic rejiminə keçir. Bu da sinəmizdə yerləşən diafraqma əzələlərinin içəriyə doğru xışmasına səbəb olur. Və bəzən beyində stres, yuxusuzluq, yorğunluq səbəbilə nələrsə doğru getməyəndə biz yuxudan oyanırıq. Amma bədən əzələlərimiz iflic vəziyyətində qalmağa davam edir. Diafraqma əzələləri də buradan içəriyə doğru sıxıldığı üçün nəfəs borumuzu sıxır və biz boğulmağa başlayırıq. Məhz buna görə də bizdə belə bir hissiyat yaranır ki, sanki kimsə sinəmizin ortasında oturubdur və bizi boğur. Hətta bu həyəcanın və yuxululuğun təsiri ilə bir çox insanlarda halüsinasiya, qarabasmalar da müşahidə olunur. Bu proses tarix boyunca çoxlu sayda miflərin və inancların yaranmasına səbəb olmasına baxmayaraq, əslində gördüyünüz kimi çox rasional bir izahı var.